Pezeşkiyan Azərbaycana təşəkkür etdi. İran qırmızı xətləri qorumaq şərti ilə dünya ilə dialoqa hazırdır. Təbii ki, istinad edirəm axar.az, axar.də teleqraf.aza istinad edib. İran bunu İran prezidenti Məsud Pezeşkiyan hökumətin iclasında deyib. Dövlət başçısı rəhbərlik etdiyi hökumətin qonşu ölkələrlə səmimi və qardaşlıq münasibətlərini qorumaq üzərində işlədiyini vurğulayıb. Tez-tez şeirlər deyir Şəhriyardan. Elə bizim Bəxtiyardan da şeir deyib Vahabzadədən Pezeşkiyan. Həm də Azərbaycan dilində. Türkiyə prezidenti və Xarici İşlər naziri həmçinin Azərbaycan, Qətər Birləşmiş Azərbaycan, Qətər, Birləşmiş Ərəb Əmirlikləri, Pakistan, Səudiyyə Ərəbistanı və Misir hökumətlərinə diplomatik səyləri və İrana dəstək bəyanatlarına görə təşəkkür edirik. Məsud Pezeşkiyan elə əlavə edib, ən çox da Azərbaycana təşəkkürünü bildirib.